Dubayda itkin düşən Elçin məsələsi yenidən müzakirədə. 6 ay 150 şəkil bütün hər yerinə xəbər verdik. Elçinin avtomobili hardan tapılıb? Bu günə qədər bu sirdir, heç kəs bilmir. Onun avtomobilinin içərisindəkilər hər kəsi göz yaşına boğacaq. Mənim üçün çətindir gözləri yolda qalan anaya bu xəbəri verim. İllər sonra Bahar o qadınla üz-üzə gəldi. Danıca bilmirəm, özümü gücünü toplamışam. Baharın övladı hardadır? Anandı, bacıdır, etibar elədim. Mən kimə etibar eləyəydim? Ürək parçalayan o anlar. Nəvəsinin gəlini tərəfindən yandırıldığını iddia eləyən qaynana, sən axtarıram da. Onu incidirdi, əziyyət çəkirdi çox. Ana İrana qaçırılan övladının axtarışına çıxdı. O uşaq kim tərəfindən qaçırılıb? Mən pasportumuzu adı gizlətmişəm, mən ona verməyəcəm. 13 may, saat 15:55-də sən axtarıram da.